Yaxın günlərdə Azərbaycanın Kəlbəcər rayonu ilə Ermənistanın Cəqarkunik bölgəsinin sərhəd ərazisinə Ermənistan tərəfdən Rusiyalı hərbiçilər yerləşdiriləcək. Erməni mənbələri xəbər verir ki, bu məsələ Rusiya Müdafiə Naziri Sergey Şoygu ilə onun erməni həmkarı Vaqarşak Artunyan arasında son həftələr ərzində keçirilən danışıqlarda müzakirə olunur. Bu barədə danışan Cəqarkunik vilayətinin qubernatoru Gnez Sonosyan bildirib ki, sərhədin həmin istiqamətində Rusiya hərbiçilərinin yerləşdirilməsi razılaşdırılıb. Onun sözlərinə görə, plana əsasən Ermənistan və Azərbaycan qüvvələri güzgü metod ilə geri çəkilməlidir. Rusiyalı həmkarların yerləşdirilməsi üzrə iş aparılır, vəziyyət tənzimlənəcək. Bu üç tərəfli danışıqların nəticəsidir. Paralel proses də gedir, qubernator deyib. Ermənistan Silahlı Qüvvələrinin baş qərargah rəisi Artak Davtyan da bugün jurnalistlərə açıqlamasında Cəqarkunik vilayətində Rusiya sülhməramlı qüvvələrini yerləşdirəcəyini təsdiqləyib. Qərargah rəisi hələlik proses getdiyini və yekun qərar olan kimi ictimaiyyətə açıqlayacağını bildirib. Yekun qərar təkcə bizim istəyimizdən asılı deyil. Danışıqlar aparılır və orada digər tərəf də iştirak edir. Davtyan Rusiyanı nəzərdə tutaraq deyib. O əlavə edib ki, Rusiya sülhməramlıları Ermənistan ərazisində yerləşdiriləcək və bu səbəbdən də məsələnin Azərbaycan tərəfi ilə razılaşdırılmasına ehtiyac yoxdur.